Cenab-ı Prezident su infrastrukturunun yaratılması zamanı koyulan investisyonların semereliğinin artırılması istikametinde tavsiye vermiştir ve nihayet BÜTÖF bu sudan istifade sahasında mariflendirme ve məlumatlandırma işlerine de büyük dikkat getirmiştir ve bu sahada da muvafiq tapşırıqlar verilmiştir. Ümumiyyətlə bu meseleler neden ileri gelir? Bilirsiniz ki dünyada su çatışmamazlığı problemi çok keskin şekilde demek olar ki əksər ülkeler karşısında dayanır. Neden əmələ gəlir bu meseleler? İlk növbədə iqlimin değişmesi, yağıntıların azalması, çaylarda suların azalması, orta illik temperaturun yükselmesi, diğer taraftan iqtisadiyyatın inkişaf ettirmesi, xüsusilə kənd təsərrüfatının inkişafı, xüsusilə Azərbaycanda son illərdə bu sahada görülən işler, təbii ki su tələbatını artırmıştır. Bir taraftan su ehtiyatları azalmıştır, diğer taraftan da suya tələbat ilbəil artır. Tədbirlər planı məhz ülkədə sudan istifadənin keyfiyyətinin yüksəldilməsinə və onun dayanıqlı təminatın təmin olunmasına xidmət edəcəkdir. Bugün bizim işlerinde artıq işlənilmiş karxananın arasında su tutarlara baxış keçirdik. İlkin hesablamalara görə Mişlerin arasında yerleşen bu su tutarlarda təqribən 100 milyon kub metre kadar su yığılır. Müxtalif hesablamalar var. Bu hesablamalar dəqiqləşdirilir. Hər halda 70 milyonla 100 milyon kuba kadar bu qiymətləndirilir. Və bu suyun yanından keçen Başmuğan kanalına ötürülməsi imkanları araşdırdıq. Dövlət neft şirkətinin imkanları da, texnik imkanları da cəlb olundu. Onlar artıq pantomlar dikirlər və bu pantomlara nasoslar quraşdırmaqla bu suyun deməli Başmuğan kanalına axıdılması məsələsi baxılır və müzakirə olunur. Bir qədər də işlər artıq görülmüşdür.